Azerbaycan'da 5. kolonun nümayəndələri əllərində olan bütün imkanlardan istifadə edib Rusiyanın onlara yaratdığı şəraitin əvəzinə Rusiyaya qulluqlan edirlər. Bunlar Rusiyanın hesabına millətdanla oğurlayıblar. Bunlar Rusiyanın itlərin fikirlərini də gətirib nazir general eləyiblər. Bunlar Rusiyanın hesabına Azərbaycan xalqının və dövlətinin sərvətlərini necə gəldi talan edib millətdanla oğurlayıb apaq xaricdə yerləşdiriblər. Ona görə də indi Rusiyada bunlardan tələb edəndə istər deputatı olsun, istər naziri olsun, istər komitəsəd olsun, istər hüquq mühafizə orqanında nümayəndəsi olsun. Açıq net şəkildə, hətta İlham Əliyevin mövqeyinə zidd olan Azərbaycan dövlətinin və xalqın maraqlarına zidd bir şəkildə öz mövqelerini ortalığa qoyurlar. Abu Talib Samad oldu, nə bilim, o parlamentdə olan kimlərdir, kimlərdir. Bunlar hamısı açıq-açığına, heç nədən çəkinmədən, qorxmadan Rusiyanın buradakı maraqlarını müdafiə edirlər. Bu bizim indi Rüfət bəy, bayaq siz dediniz 30 il bundan qabaq elçi. Əksinə baxsan, Milli Azadlıq Hərəkatı tam başa, tam və qəti qələbə çalmadı. Rusiya yenidən imkan tapdı bizi müəyyən mənada hakimiyyət dəyişimləri edib proseslər saxlasın. Bugün Azərbaycanda məhz o Milli Azadlıq Hərəkatı başqa bir səpkidə davam edir. Bizim antirus qüvvələrə qarşı mübarizəmiz, eləcə də Qarabağın işğalçı Rus erməni qoşunlarından azad edilməsi özü əslində Milli İstiqlal Hərəkatımızın tərkib elementidir. Onun yeni dövrdə davam. Yəni biz hələli Milli Azadlıq Hərəkatının içindəyik. Yəni bu Milli Azadlıq Hərəkatı tam və qəti qələbə çalmayıb. Azərbaycan suverenliyi tam möhkəmlənməyib. Azərbaycan bütün ərazinə yayılmır. Azərbaycan müstəqilliyi geri dönməz xarakter almayıb. Yəni ona görə də biz bu dəqiqədə Milli Azadlıq Hərəkatının içində gedirik və əslində sənin də, mənim də, başqalarının da apardığı o Milli Azadlıq Hərəkatının tərkib elementidir. Sərdar bəy, iki sualım olacaq sonda sizə. Sualım biri budur ki, çox ağır dönəm keçir millətimiz. Əslində, gözlənilən bu idi ki, savaşdan sonra hökumət millətə bir növ mükafat verəcək, amma çox ciddi bahalaşma gedir. Bir hansı yanda hökumət? O hökumət ki, əksinə, o hökumət intiqam almadı. Niyə? Məntiqlə. Əgər biz deyirik ki, bizdəki hökumət Rusiyanın belə deyə maraqlarını müdafiə edən bir insanlardan təşkil olunub. 44 günlük müharibədə Rus erməni qüvvələrinə qələbə çaldığımıza görə xalqımızı da siyasi qüvvələr də bu hökumət cəzalandırmalıdır, cəzalandırır da. Burada qeyri-təbii heç bir şey yoxdur. Bir tərəfdən deyir ki, bunlar Rusiyanın agentidir, o tərəfdən də deyir ki, bunlar niyə xalqı mükafatlandırmır? Və Rusiyanın agenti niyə xalqı mükafatlandırmalıdır? Əksinə, müharibədən sonra bir qədər də əvvəlki vəhşiliklərini genişləndiriblər, biraz dərinləşdiriblər, öz başlarına davam edir. Bu da təbiidir, çünki ağalarına vurulan zərbənin ağrısı bunlara da bu və başqa cəhətdə təsir edir. Ona görə çalışırlar ki, xalqdan intiqam alsınlar. Sərdar bəy, siz də avtomobil idarə edirsiniz, siz də şıxforda dayanırsınız. Artıq dilənçilər hər yerdə var. Yəni bu qədər ölkədə dilənçiliyə rəvaz vermək olarmı? Bu qədər bu millətlə düşməncəsinə rəftar etmək olarmı? Yəni mən bir şeydən şok içərisindəyəm son aylardakı. Yəni hakimiyyət bütün bunları görmür. Sən kimin hakimiyyətisən zaten? Bir izləyicimizin sualını da verim və verilişimizin sonuna gəlib çatırıq. İntiqam İmam Əliyev deyir ki, səlam var. Niyə nüfuzlu müxalifət partiyaları rəsmi şəkildə prezidentə Qarabağla bağlı görüşmür, rəsmi çıxış yolu demirlər. Yəni belə bir cümlə yazıb. Prezidentlə görüşə imkan var mı sizlərin? Yox, belə bir imkan yoxdur. Məsələn, mən Azərbaycan müxalifətinin əksəriyyətinin fikrini biləm ki, onlar əvvəlki illərdən fərqli olaraq İlham Əliyevlə görüşməyə hazırdılar. Ondan müəyyən, ona dəst milli və dövlət maraqlarımız qorunması istiqamətində dəstək verməyə hazırdılar. Hətta bu barədə qeyri-rəsmi şəkildə hökumətə də müəyyən bir məlumat verilib ki, biz hazırıq belə bir görüşə. Ancaq hökumət görünür, hələ də o burada arada elə qüvvələr var ki, onlar yenə də İlham Əliyevi izolyasiya edirlər. Mümkün qədər kənarda saxlayırlar. İmkan vermirlər ki, İlham Əliyev də o istiqlalçı qüvvələrlə birləşsin. Mənim başa düşdüyüm, müşahidə elədiyim budur. Yəni, daha mümkün qədər daha çox iqtidarla, yəni İlham Əliyev, iqtidar deyəndə mən İlham Əliyevi nəzərdə tuturam. Çünki mən başqa müxalif liderlərindən fərqli ola belə düşünürəm ki, Azərbaycan iqtidarı Heydər Əliyevin dönəmi kimi monolit deyil. Artıq iqtidar iki yerə parçalandı. Bir qrup
İlham Əliyev tutaq ki, qərbə meyilləməyə cəhd edir. Türkiyə ilə çox yaxın əlaqələr qurulmasının vacibliyini dərk edir. Bir qrup isə 5-ci kolon kimi Azərbaycanı Rusiyanın qoltuğuna soxuşdurmaq istəyir, geriyə çəkmək istəyir. Bu iki qüvvə həm bir-birinə mübarizə aparır, həm də bu ruspərəst qüvvələr İlham Əliyevi təyirləmək üçün onunla Azərbaycan müxalifəti arasında çox ciddi bir səs çəkir. İlham Əliyevə yanlış məlumat verərək onu müxalifət haqqında radiyata çıxış etməyə məcbur edir və s. və s. Bu əslində Azərbaycana qarşı düşmənçiliyin təzə bir təzahürü deyil, uzunlərdir. Hakimiyyətdə olan ruspərəst qüvvələr müxalifət haqqında yalan məlumatlar yaymaqla, İlham Əliyevə yalan dostlar verməklə, İlham Əliyevlə müxalifət arasında münasibətlərin düşmənçilik səviyyəsinə gəlib çıxmasına rol oynayıblar. Və bu gündə heç cürə imkan vermirlər ki, ən azı 3-4 nəfər partiya sədrinə İlham Əliyev tutaq görüşsün, ən azı bu məsələlərdə bir fikir birliyi nümayiş etdirsin. Baxmaq ki, 44 günlük müharibədə Azərbaycandakı bütün siyasi partiyalar vahid bir mövqədən çıxış edirdi. Artıq o müharibə qutarından sonra o vahid mövqədən bəzi məsələlərlə bağlı vahid mövqədən çıxış etmək də artıq arxivə verilib sanki. Halbuki biz təzə-təzə demək olar ki, təhlükənin özü ilə üzə. Dünənə qədər Rusiyanın qabağında Ermənistandır. Bugün artıq Ermənistan çəkilir. Əsl düşmənimizlə üzəyik və bu düşmən Ermənistandan qat-qat güclü bir düşməndir. Güclü, hiləcə bir düşməndir. Bu düşmənlə mübarizədə Azərbaycanda həmrəlik o 44 günlük müharibədə olduğundan daha möhkəm və daha geniş olmalıdır. Amma biz bunun əksini görürük. Necə düşünürsünüz Sərdar bəy? İlham Əliyevin özünün necə? Bununla bağlı iradəsi varmı ki, xalqla görüşsün, müxalifət liderlərlə görüşsün? Yox, mən elə gəlir ki, İlham Əliyevin özü tərəfindən də belə bir təşəbbüs yoxdur. Məsələn, laf tutaq ki, İlham Əliyev belə bir ola bilməz axı ki, məsələn, tutaq ki, desin ki, məsələn, mən müxalifətlə görüşməz. Nə deyirlər, deyirlər, müxalifət istəmir. Yəni, bu necə ola bilər axı? Yəni, gördün, onun özünü də inandırırlar ki, ya buna ehtiyac yoxdur. Ya da qorxudurlar ki, ya yox, bu görüş sənin nüfuzdan salar, deyərlər belə. Vaxtı ilə belə bir fikir var idi ki, əgər iqtidar müxalifətlə görüşürsə, onda bu demək ki, iqtidar müxalifətlə qorxur. Bu cürə yanlış, halbuki sivil münasibətlərdir. Və müxalifətdə də belə bir fikir var idi. Biz İlham Əliyevlə görüşməyin onu legitimləşdiririk. Yəni, hər iki tərəfin öz arqumenti vardı, bir-birindən ayrı durmaqda. Hökumətin adamları deyirdi ki, müxalifətlə görüşsək, müxalifətin reytingi artıq, xalq deyəcək ki, artıq hökumət müxalifəti qəbul edir. Müxalifət deyirdi ki, İlham Əliyevlə görüşsə, İlham Əliyevin reytingi artacaq, hakimiyyəti möhkəmlənəcək. Və iki tərəf buna görə də hər kəs öz arqumentinə görə bir-birindən uzaqda durur. Bu gündə bu cürə... Çatdıq, amma buyurun Sərdar bəy, buyurun fikrinizi tamamlayın. Bir yəni deməsdir ki, bu gündə məzam var. Bu gündə dediyimiz kimi bu məsələ davam eləyir. Bir izləyicimizin belə bir fikri var ki, Rüfət bəy, dilənçilik etməyə utanıb evində az oturanlar da var. Millət çox pis gündədir. Kredit, kirayə, qiymətlər, bağa, iş yerləri yox. Əksəriyyət iş yerləri 300 manat maaş verir, 250 manat kirayə necə dolansın millət? Biz də zaten onu deyirik buradan. Çox hörmətli Rəfilə xanım. Bir qardaş Türkiyədən Burak bəy yazıb ki, Türkiyədən salamlar, konumuza sorum. Türk və Rus rəqabətinin Qafqazlara etkisi nasıl olacaq? Azərbaycanın bu rəqabətdəki tarafı haqqında yorumları nədir Sayın Sərdar bəyin? Türk və Rus rəqabəti və Qafqaza onun etkisi, təsiri. Əvvəla birincisi bu Rusiya-Türkiyə rəqabəti təbii ki Türkiyənin üstünlüyü ilə başa çatacaq. Çünki Rusiyanın Türkiyənin daxilində PKK-dan başqa ikinci bir Türkiyə təsir mexanizmi yoxdur, o da məhv edilib. Amma Türkiyənin Rusiyanın içərisində 50 milyona yaxın tutaq ki, təsir mexanizmləri var. Orada yaşayan türklər və müsəlmanlar da duran. Və Rusiyanın öz daxilindəki həm türklərin siyasi şuuru kifayət qədər sürətlə inkişaf etməyə başlayıb, həm də müsəlman o xalqlar arasında həddən artıq ciddi Rusiyaya qarşı münasibət formalaşır. Biz əgər Dağıstan blogerlərinin çıxışlarına baxsaq, Çeçenistan blogerlərinin çıxışlarına baxsaq, biz görəcəyik ki, onlar elə bizim qədər anti-Rus əhval-ruhiyyədədirlər və Rusa qarşı da lazım olan mübarizəni aparırlar. Məsələn, o Qurbanov var, bilməm onun şərqşünas Rizvan Qurbanov. Ona baxırsınız, onun çox ciddi, belə deyim, Rusiyanın əleyhinə çox ciddi
Birleşikler var. Ayrıca da Dağıstan'da başka bir dindar televizyon var. Haddan artık Rusya'nın aleyhine işler yaparız. Yani evvela Rusya, Türkiye'nin Azerbaycan mövqeyi yerde olacak. Zaten Azerbaycan özü de Türk'tür. Biz ümumiyyətlə Türk deyende burada Özbəyi, Qırğızı, Qazağı, Osmanlı Türklerini, Qafqaz Türklerini birbirinden ayırırız. Türk deyende Ruslarla Türkler bir yerde mübarizə var. Burada hem Özbəylər, hem Qazaqlar, Qırğız, hem Azerbaycan, Osmanlı Türkleri, hem de Rusya'nın öz içindeki Türkler bir yerde mübarizə aparacak. Yani bizim yerimiz budur. Yani Rus'a karşı geri Rus olan ve Türk, Müslüman ve Türklerimiz mübarizə aparacak. Ve bu mübarizədə Rusya'nın uduzacağı şəksizdir. Ona göre Rusya Türkiye'nin açıq açını toqquşmağa gelmir. Hatta bəzən öz dövlət maraqlarına zidd olsa da, bəzən öz dövlət nüfuzunu itirsə belə biz görürük ki, Rusya çəkinir Türkiye'nin üzə gəlməkdən. Həm öz içindeki problemlere göre, həm de öz sərhədlərində olan hadiselere göre. Serdar Bey, çok teşekkür ederim. Təəssüf ki, verilişimizin vaxtı biraz gec katıldık, yani koşulduk aslında. Ona göre verilişimizin vaxtı burada sona çatır. Bakın Rüfat Bey, ben bir söz de demez deyirəm. Rəhmətli Turgut Özal deyirdi ki, 20. əsr Türk əsridir. Biz o Türk əsrinin başlanacağını yaşayırız. Bugün baş veren hadiseler o əsrin başlanmasının karşısını almaq istəyən qüvvələrin çabalarıdır. Ama tarix elə bir şeydir ki, kimsə onun istiqamətini dəyişə bilməz. Evet, çok güzeldi. Bu notlarla da bugünkü canlı bağlantımızı sona çatdıraq. Proqramımızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi. Sərdar Bey, çok teşekkürler.